Optik illüziyalı fotolar, baxmaqla görmək arasındakı fərqi ən yaxşı izah edən şəkillərdir. Bu videoda sizlərə göstərəcəyim şəklə diqqətlə baxmağınızı və ilk gördüyünüzü rəylər bölməsinə yazmağınızı xahiş edirəm. Beləliklə, daha diqqətli və daha fərqli baxış tərzinə sahib insanları tanıyacağıq. Gördüyünüz bu foto 1888-ci ilə məxsusdur və tarixin ilk illüziyalı fotosu sayılır. Bu şəkildə rəssam bir şəkildə iki mövzunu izləyiciyə çatdırmağa nail olub. Lakin deyilənə görə, bu şəkildəki illüziyanı 100 nəfərdən sadəcə 3-ü görə bilirmiş. Məqsədim, verəcəyiniz rəylərdən bunun nə dərəcədə doğru olub-olmadığını yoxlamaqdır. Bu arada rəsm əsərinin müəllifi rəssam William Edward Hill-dir. O, bu şəkili bir şirkətin açıqçaları üçün çəkir. Rəsmi çəkərkən bilərəkdən sirli bir əsər yaradır və bunu heç kəsə demir. Rəsmin adını da gənc qız, yaşlı qadın olaraq seçir. Açıqçalarda istifadə olunan bu şəkil heç kəsin marağını çəkə bilmədiyindən rəssam bundan sonraki həyatına karikaturist olaraq davam edir. Çünki portretinin və bu portretin sirli tərəfinin bir müddət sonra çox məşhur olacağına ehtimal vermir. Buna baxmayaraq illər sonra insanlar şəklin sirli tərəfini kəşf edir. Bununla da rəssam Hill və sirli portreti gözləmədiyi məşhurluğa çatmış olur. Hələ də rəsimdəki illüziyanı görə bilmirsinizsə, bu videonu izləyin.